Azerbaycan güclü devlettir ve Azerbaycan'ın güclü ordusu var. Vatanı! Azad Azərbaycandan ATV xəbərin bu günü olan əsas buraxılışını təqdim edirik. Axşamınız xeyirli olsun. Aparıcınız da mənim Ceyhun Səfər. Türkiyənin ana müxalifəti CHP lideri Kemal Kılıçdaroğlu silahlı hücuma məruz qaldı. O kimin qəzəbinə tuş gəldi? İtaliya 6,2 bal gücündə zəlzələ ilə yüzlərlə insan və bir tarixi şəhərini qurban verdi. Amatrice şəhəri xəritədən silindi. Demək ki, təsəvvatda bəlkə bir 5 baş, 10 baş mal, yəni bu xəstəliyin tələf olur. Bu kəndin mal qarasının dərdinə dəva tapan yoxdur. Astarada heyvanlar göz görə-görə tələf olur. Rayon yollarında artan yol qəzalarının əsas səbəblərini sürücülərdən işləyəcəksiniz. Çoxsa kiməsə arxan olur, beləntən remen taxmır. Bu qohumudur, bu əqrəbəsi. Bu xəbəri işlənilər yəqin ki, sərxoş olacaq. Bu avtomobillə 1 litr etil spirti işlətməklə 400 kilometrə qədər yol getmək olar. İndi sadahə ətraflı. Prezident İlham Əliyev Sabirabad rayonunun Su Qovuşan, Qaralar, Qəfərli, Əhmədabad, Nərimankənd, Həşimxanlı avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. 20 min nəfər əhalinin yaşadığı 10 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə 2016-cı il dövlət büdcəsindən 6,2 milyon manat vəsait ayrılıb. Birləşmiş Ərəb Əmirliklərinin nüfuzlu Əl-Fəcr qəzetində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva müxtəlif sahələrdə hədsiz töhfələr sərlövhəli məqalə dərc olunub. Heydər Əliyev Fondunun prezidenti UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın çoxşaxəli fəaliyyətindən söhbət açan müəllif, onun bilavasitə rəhbərliyi və təşəbbüsü ilə həyata keçirilən layihələrin, həmçinin fəal parlament fəaliyyətinin istər ölkə daxilində, istərsə də xaricdə böyük rəğbət qazandığını xüsusi vurğulayıb. Mehriban Əliyevanın xeyriyyəçilik fəaliyyətində uşaqlara və yaşlı insanlara qayğının xüsusi yer tutduğunu önə çəkən müəllif, onların qarşılaşdıqları problemlərin aradan qaldırılması üçün mühüm işlər görüldüyünü bildirib. Yeni məktəb, xəstəxana binalarının, musiqi tədris müəssisələrinin inşa olunduğunu, Respublika Talesimiya Mərkəzində keçirilən qan donorluğu, habelə ana südü ilə qidalandırma üzrə marifləndirmə aksiyalarını, eləcə də xüsusi ehtiyacı olan uşaqlar üçün yay düşərgələrinin təşkilini misal çəkib, ahıllara istər tibbi, istərsə də maddi yardım göstərdiyini qeyd edib. Azərbaycanda 1-ci Avropa oyunlarının yüksək səviyyədə keçirilməsinin məhz 1-ci xanımın sədrlik etdiyi Təşkilat Komitəsinin adı ilə bağlı olduğunu əsas tutan müəllif, həmin oyunların yüksək səviyyədə təşkili sayəsində Mehriban Əliyevaya 2017-ci ildə ölkəmizdə keçirilməsi nəzərdə tutulan 4-cü İslam Həmrəliyi oyunları üzrə Təşkilat Komitəsinin sədri missiyasında həvalə edildiyini qeyd edib. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Bolqarıstanın Velika Tırnova şəhərinin fəxri vətəndaşı seçilib. Şəhər meri Daniel Panovun Azərbaycanın birinci xanımının fəxri vətəndaş seçilməsi haqqında təklifi bugün keçirilmiş təntənəli iclasda yekdilliklə qəbul edilib. Birinci xanım Mehriban Əliyevaya fəxri vətəndaş adı Velika Tırnova şəhərinin mədəni irsinin qorunması və təşviqində böyük töhfəsi və iştirakına görə verilib. Türkiyədə ana müxalifət lideri Kemal Kılıçdaroğlu suyu qəsdə məruz qalıb. Ölkənin şərqindəki Artvin şəhərində siyasətçiyə məxsus avtomobil kərvanı PKK terrorçuları atəşə tutub. Kılıçdaroğlunun təhlükəsizliyini təmin edən polislər dərhal terrorçulara cavab atəş açıb. Atışma davam edən vaxt CHP lideri ərazidən uzaqlaşdırılıb. Silahlı qarşıdurmada yaralanan 3 təhlükəsizlik əməkdaşlarından biri şəhid olub. Suyu qəsd cəhdindən sağ çıxan müxalifət lideri prezident Rəcəb Tayyib Ərdoğan və baş nazir Binəli Yıldırımla telefonla baş verənləri müzakirə edib. Hücum planının Fətullah Gülen tərəfdarlarına məxsus olduğu ilə bağlı şübhələr mövcuddur.
Türkiye həm PKK, həm IŞİD, həm də YPG silahlarına qarşı əməliyyatları davam etdirəcək. Ölkə rəsmiləri ordunun Suriyada davam etdirdiyi hərbi əməliyyatların miqyasının genişlənəcəyini istisna etmir. Suriyadakı Kürd silahlılara xəbərdarlıq edən rəsmi Ankara sərhədyanı əraziləri terror ünsürlərindən təmizləyəcəklərini vəd edib. Türkiyə ordusunun Suriya ərazisindəki hərbi əməliyyatları daha da genişlənə bilər. Sərhədyan əraziləri İraq Şam İslam Dövləti terrorçularından təmizləmək üçün Suriyaya qoşun yeridən müdafiə nazirliyi bu dəfə YPG silahlılarına xəbərdarlıq edib. Nazir Fikri Işıq Kürd silahlılarının bir həftə ərzində Fərat çayının qərbindən çəkilməyəcəyi təqdirdə ordunun daha da irəliləyəcəyini bəyan edib. Bugün səhər saatlarında Suriya ərazisinə daxil olan Türk tankları və zirehli texnikalarının Cerablusda təhlükəsizliyi təmin etmək, yoxsa IŞİD-ə qarşı vuruşan azad Suriya ordusuna dəstək vermək üçün göndərildiyi qaranlıq olaraq qalır. Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ölkəsinin həm IŞİD, həm də YPG-yə qarşı vuruşacağını diqqətə çatdırıb. Bu terror örgütlərinə qarşı da mücadiləmiz devam edəcək. İçəridə və dışarıda, Suriyada da, Iraqda da devam edəcək. PKK, YPG ile de devam edecek, DAEŞ ile de devam edecek. Sonuna kadar bu mücadelemizi sürdüreceğiz. Washington administrasiyası hem Kürt silahlılarına hem de Suriye Demokratik Güvvelerine Fərat çayının qərbinə keçməməyə de bağlı xəbərdarlıq edib. Türkiyəyə səfərini başa vuraraq İsveçə yollanan Amerika Birləşmiş Ştatlarının vitse prezidenti Joseph Biden Stokholm'da da maraqlı açıqlamalar verib. Amerikalı siyasətçi IŞİD-i lazım olan ərazilərdən çıxarmaq üçün Türkiyə ordusunun Suriyada uzun müddət qalmağa hazır olduğunu bəyan edib. Xəzər Rəsuloğlu, Əhməd Məmmədov, ATV Xəbər. İnanmıram ki, Amerika Birləşmiş Ştatları hansı məsələnin həllində liderliyi Rusiyaya versin. Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova həftəlik mətbuat konferansında Dağlıq Qarabağ münaqişəsi ilə bağlı ünvanlanan suala bu cür cavab verib. Jurnalistlərdən biri Amerika Birləşmiş Ştatlarının dövlət katibi John Kerry'nin Moskvaya son səfərində Rusiyaya Suriya münaqişəsindən əl çəkmək müqabilində Dağlıq Qarabağ münaqişəsinin nizamlanması prosesinə liderlik etmək təklif olub. Bu nə dərəcə həqiqətə uyğundur sualına münasibət bildirən Zaxarova bunun inandırıcı olmadığına işarə vurub. Вот так, что прям вот США передали нам полное лидерство в чём-то, не верю. Это будет прорывом. İtalyanlar zamana qarşı mübarizə aparır. 6,2 ballıq zəlzələnin 240-dan çox insanın həyatına son qoyduğu ölkədə dağıntılar altında qalanların sağ qalma ehtimalı getdikcə azalır. Ölkənin dörd bir yanından minlərlə könüllü zərər çəkənlərə kömək etmək üçün fəlakət zonasına axın edir. Ümidlərin tükəndiyi bir vaxtda dağıntılar altından sağ çıxarılanlar indi İtaliyada yeganə sevinç mənbəyidir. 6,2 ballıq zəlzələ ilə sarsılan İtaliyada yeraltı təkanlar davam edir. 240-dan çox insanın həlak olduğu fəlakət zonasında bugün yenidən zəlzələ şokları qeyd alınıb. Dağıntılar altında qalanların sağ qalma ehtimalı getdikcə tükənir. Zəlzələ nəticəsində xəritədən silinən Amatrici şəhərində onlarla insanın dağıntılar altında qaldığı güman edilir. Təbii fəlakətdə yaralanan 400-ə yaxın sakindən bəzilərinin vəziyyəti ölümcüldür. Neçə nəfərin itkin düşdüyü isə məlum deyil. Bütün bədbin proqnozların fonunda yeganə təsəlli mənbəyi dağıntılar altından sağ çıxarılan az saylı vətəndaşlardır. Evlərin yerlə bir olduğu fəlakət zonasında yüzlərlə ailə gecəni küçələrdə, çadırlarda keçirib. Ölkənin dörd bir yanından minlərlə İtaliyalı zərər çəkənlərə kömək etmək, axtarış xilas etmə prosesində iştirak etmək üçün zəlzələnin dağıtdığı şəhərlərə axın edir. İtaliyalılar ilin bu mövsümünü istirahat etmək üçün məhz zəlzələnin qeydə alındığı dağ şəhərlərinə səfər edirdi. Ölənlər arasında çoxsaylı yerli turistin, paytaxt sakinlərinin olması da təsadüfi deyil. 70 nəfərin qaldığı və yerlə bir olan oteldən indiyənədək sadəcə 7 nəfərin cəsədi çıxarılıb. Bölgədə axtarış və xilas etmə prosesi son sürətlə davam edir. Zəlzələnin ölkəyə vurduğu maddi ziyanın həcmi araşdırılır. Xəzər Əsləoğlu, Jalə Əskərova, ATV Xəbər.
Myanmar'da da güclü zəlzələ baş verib. 6.8 bal gücündə olan yeraltı təkanlar azı 3 nəfərin həyatına son qoyub. Yaralananların olduğu bildirilir. Evlərə və tarixi bir neçə əsrə söykənən məbədlərə ziyan dəyib. Abagan şəhərindəki məşhur pagodalardan yüzünün divarlarında uçma və çatlar əmələ gəlib. Ölkənin əsas turizm bölgəsində fəsadlara yol açan zəlzələnin Myanmaya vurduğu maddi ziyanın həcmi araşdırılır. Qeyd edək ki, Bagan şəhərində 11-13-cü əsrlərdə inşa edilmiş 3000-ə yaxın pagoda var. Seismik zonada yerləşən Myanmada tez-tez zəlzələlər baş verir. Bir yanda daşqın, bir yanda da meşə yanğınları ilə mübarizə aparan Amerika Birləşmiş Ştatlarında bu dəfə tornadolar ciddi fəsadlara yol açıb. Indiana ştatında qeydə alınan bir neçə siklon evləri yerlə bir edib. Ağacları kökündən qoparan güclü külək elektrik xətlərini də sıradan çıxarıb. 10 minlərlə mənzil işıqsız qalıb. Evlərə ciddi ziyan dəysə də xoşbəxtlikdən ölən və yaralanan olmayıb. Hidrometeoroloqların 27 bölgədə qasırğa baş verəcəyini proqnozlaşdırması və sakinlərin əvvəlcədən məlumatlandırılması daha ciddi fəsadların qarşısını alıb. Tornadodan ən çox Kakoma şəhərinin ziyan gördüyü bildirilir. Harvard rayonunda ən azı sabaha dək fövqəladə vəziyyət elan olunub. Hərbi dəniz qüvvələrində başlayan təlimlər bugün başa çatıb. 3000 nəfərədək şəxsi heyət, 30-dan artıq döyüş gəmisi, katerlər, 20-yədək döyüş təyyarəsi, helikopterlər və 20-dən çox raket artilleriya qurğusunun iştirakı ilə başlayan təlimlər bir neçə mərhələdə həyata keçirilib. Hərbi dəniz qüvvələri, hərbi hava qüvvələri, raket və artilleriya qoşunlarının qüvvə və vasitələri, eləcə də xüsusi təyinatlıların cəlb olunduğu təlimlərdə şəxsi heyət qarşılıqlı əlaqədə təlim döyüş tapşırıqlarını yerinə yetirib. Xəzər dənizinin Xaçmaz rayonu Müqtədir qəsəbəsi ərazisində 2 nəfər dənizdə batıb. Quba rayon digah kənd sakinləri Roman Nəcəfov və Elman Ömərov Nabran çimərliyində boğulublar. Axtarışlara Fövqəladə Hallar Nazirliyinin Şimal Regional İdarəsinin dalğıc xilas etmə qrupu cəlb olunub. Hər iki şəxsi meyidi tapılaraq aidiyyatı üzrə təhvil verilib. Xüsusən də Bakıdan kənar rayon yollarında yol qəzalarının sayı artıb. Sürücülərin başı üzərində dövrə vuran bu kabusun sirrini də sürücülərdən öyrəndik. Səbəblər müxtəlifdir. Birincisi, sürət həddinin aşılmasıdır. Başqa bir səbəb də sükanda oturan insanın yerli-yersiz özünə arxayınlığı. Günün göz qamaşdırdığı yay aylarında, xüsusən də avqust ayında baş verən yol qəzalarının sayı artıb. Ekspertlər bunun səbəbini bir neçə faktla əlaqələndirir. Yay fəslidir. Hava kifayət qədər isti keçir və hətta yol hərəkətinin iştirakçıları olan sürücülər, piyadalar havanın isti keçməyindən əziyyət çəkirlər. Yola çıxan sürücü də belə həmən isti havada maşını idarə edən zaman müəyyən mənada deməli, yolun görüntüsü onun üçün bir qədər çətinləşə bilər. Müşahidələr göstərir ki, daha çox qəzalar bölgələrdə qeydə alınır. Burada obyektiv səbəblə yanaşı subyektiv məqamları da vurğulamaq lazımdır. İstirahət zonalarının ətrafında çox zaman qəzalar baş verir və bu da nə ilə bağlıdır? İstirahətdən çıxan insan ya ola bilsin ki, içkili olsun, ya keyfi yüksək olsun, heç yolun ağırlığına, təhlükələri, mümkün təhlükələri hesablamasın və bu da nəticə itibarilə onun diqqətinin yayılmasına və qəza şəraitinin yaradılmasına gətirib çıxardır. Sürücülər də deyilənləri təsdiqləyir. Rul arxasında olanda bəzən sürət həddini unutduqlarını və yol nişanlarına əməl etmədiklərini etiraf edirlər. Bir nömrəli burada sürətdir. Sürət həddini aşırlar, onunla qəzalar baş verir. Qayda qanunu elə düzgün riayət eləmirlər də. Nə yazılıb o sürməlilər? Sürmürlər. Sürət həddini aşırlar. Hadisələr törədirlər. 50 yazılıb şəhər içinə, Naxçıvan prospektindən bəri. Girib 50 yazılıb üzərini sürür. Keçid xətlərindən, yolaqlarından istifadə eləmirlər. Hərə bir dənə gecələr ki, avtoxulqanlıq eləyir. 2016-cı ilin ilk 6 ayında ölkə ərazisində 905 yol nəqliyyat hadisəsi qeydə alınıb. Nəticədə 304 nəfər dünyasını dəyişib, 970 nəfər xəsarət alıb. Elşad Bayramoğlu, Rəşad Ağamalıyev, Əhməd Məmmədov, ATV Xəbər.
Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməliyyat axtarış tədbirləri nəticəsində Lənkəranda Şamil Əliyev və Siyavuş Abbasov narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinərək saxlanılıblar. Əməliyyat tədbirləri zamanı Siyavuş Abbasovun idarə etdiyi VAZ 2107 markalı avtomobilə baxış keçirilərkən oradan 1 ədəd selofan torbaya bükülmüş, 40 ədəd kibrit qutusunun içərisində cəmi 150 qram narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Onun Kərgəlan kəndindəki evinə baxış zamanı isə daha 1 kilogram 260 qram marixuana aşkarlanaraq maddi sübut kimi götürülüb. Araşdırmalar zamanı məlum olub ki, ümumi çəkisi 1 kilogram 400 qramdan çox olan narkotik vasitə marixuananı Siyavuş Abbasov əvvəlcədən əlbir olaraq Şamil Əliyevin yaşadığı Kərgəlan kəndindəki həyətyanı sayəsində əkib birlikdə becəriblər. Astarada malqara arasında yayılan xəstəliyə hərə bir ad qoyur. Ümumilikdə qızdırma adlandırırlar. Dərdlərinə dəva da tapan yoxdur. Baxmağına baxıblar, amma nə fayda heyvanlar bir-bir başını yerə qoyub canını tapşırır, tələf olur. Bu xəstəlik bizim ərazimizə, xüsusən bu Səncədi ərazisinə geniş yayılıb. Və bu da böyük tələfata səbəb olub. Demək, hər evdə, hər ailədə görsək, hər təsərrüfatda bəlkə bir 5 baş, 10 baş mal, yəni bu xəstəlikdən tələf olur. Öncə heyvanın dərisində yaralar əmələ gəlir. Sürətli çürmənin ardınca isə malqara qəfil tələf olur. Astara sakinləri deyir ki, istilər davam etdikcə xəstəliyə tutulan malqaranın sayı da çoxalır. Baytar həkimlər belə xəstəlik qarşısında aciz qalıb. Məndə də 4 baş inəyim var. Onun demək, 2 inəyim xəstələnmişdi, 1 ay bundan qabaq. Səhərsi zəng elədim ki, doktoru, inəyim narahatdır. Temperatur qızdırma dedi, yəni yüksək qızdırması var idi. Doktor gəldi, ölçdü, dedi 41 neçə dəcik. İnəyin halı yox idi. Astara rayon dövlət baytarlıq xidmətinin rəisi Mübariz Axundov bildirir ki, malqaranın ölümünə səbəb olan bu xəstəlik qızdırma xəstəliyidir. İsti ilə əlaqədar olduğu üçün malqaranın tez-tez çimizdirilməsi təklif edilir. Biz baytarlıq xidmətləri tərəfindən də sahibkarlara, heyvan sahiblərinə mütəmadi olaraq məlumatlandırılır ki, malqaralardan tez-tez çimizdirsinlər və bu həşəratlardan, ağcaqanadlardan, gənələrdən qurusunlar. Tək-tək hallarda qızdırma ilə bağlı, qan bağışıqları xəstəliklərlə bağlı tək-tək hallarda ölüm hallarına da rast gəlinir. Dövlət Baytarlıq Xidmətindən isə bildirilir ki, Astarada gənələr vasitəsilə yayılan xəstəlikdən heyvanları qorumaq üçün zootexniki qaydalara düzgün əməl olunmalıdır. Əks halda bir dənə də olsun sağ heyvan qalmayacaq. Gənə yoluxdurandan sonra içəridə eritrositlər dağıdır. Bilirsiniz ki, eritrosit dağıldıq. Orqanizmin tamamilə ağlını salır və buna görə də əsasən tiroz xəstəliyi biraz ağır gedir, sonra sağlamaq çətin olur. İstilik qalxırsa, yemdən qalırsa, vəziyyət tənginəfəzlik forması görükürsə, mütləq müraciət edilsin həkimə. Malqara sahiblərinə xəstəliyə laqeyd yanaşmamaq tövsiyə edilir. Bunun üçünsə xüsusi dərmanlar vasitəsilə təxminən 10 gün heyvanları müalicə etmək lazımdır. Zümrüd Tahir qızı, Zaur İsmailov, Aygün Nurəddinova, ATV Xəbər. Kirayə evlərin qiymətinin artmasının əsas səbəbləri indi üzə çıxır. Söküntü aparılan binaların çox sayda sakinlərinin müvəqqəti olaraq kirayələrdə yerləşdirilməsi belə evlərin qiymətində ən azı 50-100 manat artıma səbəb olub. Kirayə evlərə tələbatın artmasına səbəb tədris ilinin başlaması ilə yanaşı, həm də qəzalı və yararsız vəziyyətə düşən mindən artıq yaşayış binasının sökülməsidir. Evləri sökülən şəxslər müvəqqəti olaraq kirayə mənzilləri yerləşdirilir ki, bu da qiymət artımını qaçılmaz edir. Nizami rayonunda kirayə bazarında 1000 dənə kirayə verilən ev varsa, onun 500 dənəsini, məsələn, evləri sökülən ailələr götürür. Yəni, kirayə bazarında qıtlıq bu səbəbdən yararlanır. 2 otaqlı ev, məsələn, 250 manat, 300 manat civarındaysa, indi 300 manata zorla tapmaq olur. Ekspertlər tələbin təklifi üstələdiyi bir vaxtda kirayə bazarında tənzimlənmə işlərinin aparılmasını zəruri sayır. Təkliflər demək olar ki, yox səviyyəsindədir və bu da son nəticədə qıtlığa gətirə çıxardır. Və təbii ki, bu qıtlığın da nəticəsində qiymətlərə öz təsirini göstərir. Orta və bahalı mənzillərdə təklif çoxalır. Məsələn, deyək ki, bugün yeni tikilən binaların bir hissəsi kirayə bazarına daxil olur. Köhnə binaların Nazirlər Kabinetinin qərarı ilə söküntüsü paytaxtın Qaradağ, Nərmanov, Nizami, Sabunçu və Yasamal rayonlarında həyata keçirilir. Həmin binaların sakinləri isə dövlət tərəfindən kirayə mənzilləri yerləşdirilib. Avarinliydi. Söhdülər, köçürdülər, bizə kvartran yerində təzəsi tikilir, Allah qoysa verəcəklər. Bizə dedilər, kirayə ev tapın, köçün, pulu ödəyəcəyik. Biz də tapdıq, köçdük,
Vaxtında pulu alırıq, ödəyirik. Bizə hər ay var, 3 ay ödəyirlər pulumuzu 250 manatdan. Yani böyle yaxşıdır, şəraitimiz yaxşıdır, qalırıq, pis də deyil. İnşallah müqavilə əsasində 15 ay müddətinə bizə yeni ev tam təmirli formasında bizə bunu müqavilə əsasında dövlət tərəfindən veriləcək. Məskunun açmışıq, ayrı-ayrı bir kirayə evlərdə oturmuşuq. Gözləyirik ki, bir ildən sonra bizə söz verilib, müqaviləmizdə də yazılıb ki, İyun ayında biz keçəcək öz təzə evlərimizə. Qəzalı binalardan kiraya köçürülən sakinlər müqaviləyə əsasən 1 il 6 aydan sonra öz yeni mənzillərinə qayıdacaqlar. Qaradağ rayonu ərazisində 274 ədəd belə qəzalı binalar mövcuddur. Hal-hazırda onlardan Qlöşbatan qəsəbəsində Seymur Orucov küçəsində 4 bina sökülmüşdür, sakinlər köçürülmüşdür. Onlara hər ay kiraya haqqı ödənilir 250 manat məbləğində. Onlar özləri istədikləri şəraitdə, özlərinin uyğun mənzillər tapmışlar. Ramana qəsəbəsi üzrə icra nümayəndəliyindən isə bildirilir ki, qəzalı binadan köçürülən sakinlərin kiraya haqqı minimum 200-300 manat civarındadır. Ötən ilin oktyabr-noyabr ayında biz əhalini kiraya evlərə köçürdük və binanın tikintisinə başladıq. Hal-hazırda tikintidə son tamamlama işləri gedir. Bina hətta daxili təmir işləri də başa çatmaq üzrədir. Haradasa bir ay ərzində yəqin ki, əhalinin öz evlərinə köçürülməsini təmin edəcək. Ramana qəsəbəsində ötən ilin noyabr ayında sökülən binaların sakinləri sentyabrın ikinci yarısında yeni evlərinə yerləşdiriləcək ki, bu da həmin istiqamətdə kirayə mənzillərin bir qisminin boşalmasına səbəb olacaq. Zümrüd Tahirqızı, İlkin Mehdiyev, Aygün Nurəddinova, ATV Xəbər. İsrailin Azərbaycandakı səfiri Danstab şimal-qərb bölgəsinə səfər edib. Səfər çərçivəsində Zaqatalaya gələn səfir rayonun müxtəlif məkanlarında olub. Daha sonra çay, tütün və fındıq emalı məhsullarının iş prosesini izləyib. Balıqçılıq və arıçılıq təsərrüfatlarında olub. O bildirib ki, onun bölgəyə gəlişi gələcəkdə iki tərəfli iqtisadi əlaqələrə müsbət təsir edəcək. Səfərimin əsas məqsədi bu regionlarla İsrail arasında əməkdaşlığı genişləndirməkdir. Başa düşürəm, Azərbaycan iqtisadiyyatının şaxələndirilməsinin məsələsini əsas tutur. Bu sahəyə investorları cəlb etmək üçün özüm görmək istəyirəm, hansı imkanlar var ki, investorları cəlb etmək olar. Ümid edirəm, bu səfərdən sonra gördüyüm sahələrlə bağlı əməkdaşlıq yarada biləcəyik. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov Şəkidə vətəndaşları qəbul edib. Nazirliyin struktur rəhbərlərinin iştirakı ilə keçirilən qəbulda Balakənd, Zaqatala, Qax, Şəki və Oğuz rayonlarının sakinləri iştirak edib. Müraciətlər əsasən işə qəbul, qəzalı vəziyyətdə olan evlərin təmiri və digər məsələlərlə bağlı olub. Müraciətlərin bir qismi elə yerindəcə həllini tapıb. Bəzi müraciətlərə dair zəruri tədbirlər görülməsi üçün aidiyyatı üzrə tapşırıq verilib. Instagram, Facebook, WhatsApp və s. Hələ yəqin bundan sonra başqaları da olacaq. Sosial şəbəkə sosial həyatın ayrılmaz bir parçasına çevrilib. Burada bütün dərddə olan adama rast gəlib onunla paylaşımlar etmək olar. Son vaxtlar isə nə istəyirsən yaz. Mütləq azı 1-2 adam olsa da baxacaq, rəy də bildirəcəklər. Bundan isə ya əsəb, ya da təskinlik tapacaqsan. İstəsək də, istəməsək də, sosial şəbəkələr həyatımızın bir hissəsinə çevrilib. Hətta bir-birini yeni tanıyan insanlar da ilk olaraq sosial şəbəkədə adının necə getdiyini öyrənib ona dostluq atır. İnsanlar müxtəlif olduğu kimi, sosial şəbəkədəki paylaşımlar da fərqlidir. Psixoloqlar deyir ki, sosial şəbəkədəki paylaşımlar insanın xarakterindən və sosial vəziyyətindən xəbər verir. Oğlan uşaqların görərik ki, daha çox maşınlardır, maşın modelləridir və s. Məsələn, əgər cavan insandırsa, elmlə məşğuldur, təbii ki, elmə aid hansısa bir paylaşımlar edəcək, maarifləndirici paylaşımlar edəcək. Təhsil almamış biridir məsələn, orada elm daha azdır. Məsələn, daha çox belə zarafatçı, əhval-ruhiyyəni qaldıran bir statuslardır. İşin maraqlı tərəfi budur ki, indi yaşlı insanlar arasında da sosial şəbəkədən istifadə edənlər az deyil. Elə Betty Winkler adlı bu qadın kimi. 87 yaşlı modelin Instagram hesabında təxminən 2 milyondan çox izləyicisi var. Psixoloqların fikrincə, yaşlı insanların sosial şəbəkədən istifadə etməyinin əsas səbəblərindən biri onların darıxmağıdır. Maraqlı mövzularda yazılı olursa paylaşıram dostlarımla. Hər öz imkanlarına, öz səviyyəsinə və öz məqsədinə uyğun sürətdə istifadə etməlidir. Mən müəllimlə qrupuna girirəm, müəllimlərlə əlaqə saxlayıram. Onlar mənə deyir ki, sual cavab bölmələrində nə lazım olan materiallar alıram. Özüm müəlliməyəm. Öz ixtisasıma uyğun olaraq onlarla paylaşmıram. Vəbsə istifadə etmirəm. Ehtiyac olmur da belə. İndiki gənclər nəsə bir elmlə, dərslə
nə iləsə məşğul olsalar sosial şəbəkə daha yaxşıdır. Həftə bir neçə dəfə övlad gəlir baş çəkir, amma digər vaxtları pensioner adamdır. Nə etməlidir? Gecə məsələn saat 2-də, 3-də yaşlı bir insanın statusları, paylaşımları olur və yaşlı insanlar boşluğu hardasa o sosial şəbəkədən doldururlar. Yaşlı insanların paylaşımları daha çox mərhəmətlə bağlıdır. İlin əvvəlinə olan məlumata görə hazırda təxminən 2 milyarda yaxın Facebook, 900 milyondan çox WhatsApp və 400 milyondan çox aktiv Instagram istifadəçisi var. Azərbaycanda isə təkcə Facebookda təxminən 300 mindən çox adam qeydiyyatdan keçib. Facebookda bu il ərzində 317.615 nəfər qeydiyyatdan keçib. Bu da ölkələr arasında bizim 94-cü yerdə olduğumuzu göstərir. 18-29 yaş arası insanlar daha çox üstünü təşkil edirdi keçən ilin fevral ayına nəzərən. İndi isə son zamanlar 50-60 yaş kimi tipli insanları da Facebook səhifəsində görmək mümkündür. Odur ki, yaşlı insanların sosial şəbəkələrdə dostluq təklifini görəndə təəccüblənməyin. Günay Yaşad qızı, Xəyalə Məmmədova, Cavid Qədirov, Rauf Hüseynov, Ülviyə Zülfüqar, ATV Xəbər. Braziliyada yerli universitetlərdən birinin əməkdaşları yanacaq əvəzinə spirtdən istifadə etməklə yüzlərlə kilometr məsafə qət edə bilən avtomobil istehsal edib. Əl çatmaz görünən layihə sayəsində həmin avtomobil cəmi 1 litr spirtlə azı 316 kilometr yol gedir. Bu məsafəni artırmaq da mümkündür. O baxır spirtin dozasına. 1 litr şərab içib sükan arxasına əyləşənlər çox vaxt uzağa gedə bilmir. Ancaq spirtli avtomobilin yanacaq sənəyinə tökənlər yaxın gələcəkdə yüzlərlə kilometr məsafə qət edəcək. Braziliyada yerli texniki universitetlərdən birinin əməkdaşları spirtlə hərəkətə gələn avtomobil istehsal edib. Maşınlarda benzin əvəzinə spirt işlətmək Braziliya üçün yad anlayış deyil. Bu ölkədə avtomobillər necə dəyərlər, hələ ötən əsrin ortalarından spirt aidiyyətçisidir. Yerli sürücülər benzinə qənaət etmək üçün müəyyən qədər etil spirtindən istifadə edirdi. Bu dəfə alimlər həmin texnologiyanı fantastik sayılacaq qədər inkişaf etdirib. Bir nəfərlik bu maşın 1 litr etil spirti ilə 300-400 kilometr arasında məsafə qət edə bilir. Cəmi 45 kiloqram ağırlığı olan maşınla bağlı təkmilləşdirmə işləri davam etdirilir. Adi şəkərdən hazırlanan spirt hesabına yüzlərlə kilometr məsafə qət edə bilən avtomobilin kütləvi istehsalının nə vaxt başlayacağı açıqlanmayıb. O ki qaldı avtomobili güclü edən detallara, Braziliyalı mühəndislər bu maşının gövdəsini karbonoplastikdən hazırlayıb. Spirtlə hərəkətə gələn avtomobilin mühərriki 32 silindirlidir. Bundan başqa layihə iştirakçıları mühərrikin enerjiyə qənaət etməsini maksimum artırmaq üçün bütün mümkün texnologiyalardan istifadə edib. Sürətə gəlincə, 100 sürmə 100 yaşa prinsipi bu avtomobil üçün də keçərlidir. İstehsalçılar deyir ki, spirtlə hərəkətə gələn maşın nə qədər yavaş getsə, enerjiyə də o qədər çox qənaət edər. Sürətin effektiv artırılması məsələsi üzərində isə araşdırmalar davam edir. Xəzər Əsloğlu, Əhməd Məmmədov, ATV Xəbər. Bakıda Kəndimiz adlı kənd təsərrüfatı məhsullarının satılacağı yeni bazar fəaliyyətə başlayacaq. Ekoloji təmiz, sağlam kənd təsərrüfatı məhsulları satış bazarı avqustun 27-sində saat 11:30-da alıcıların yolunu gözləyir. Açılış mərasimində bütün kənd təsərrüfatı mallarına 50% indirim olacaq. Eyni zamanda Kəndimiz bazarında açılış günü canlı musiqi və hədiyyələr və Bakıda ən aşağı qiymətə məhsullar yolunuzu gözləyir. Ünvan metronun 20 yanvar stansiyasının çıxışı şəhər ticarət mərkəzinin yanı. Məhsulların keyfiyyətinə laboratoriyamız var, özümüz nəzarət eləyəcəyik laboratoriya. Həmçinin qiymətləri özümüz nəzarət eləyəcəyik. Burada bizdə kəndçi öz məhsullarını gətirib, rahat şəkildə satmaq üçün şərait yaradılmışdır. 3 ay pulsuzdur, güzəşdir, 3 ay pul alınmayacaqdır, sahibkarlığa dəstək kimi bizdə qoşulmuşuq. Alıcılar bizdən narazı qalmayacaqdır inşallah. Hindistanın Odisha ştatının Kalahandi şəhərində insanlıq dramı yaşanıb. Dana Maçı adlı şəxsin həyat yoldaşı müalicə gördüyü xəstəxanada dünyasını dəyişib. Ölən qadının cəsədini 70 kilometr aralıdakı evinə aparmaq üçün özəl avtomobil sipariş verməyə maddi baxımdan gücü çatmayan Maçı xəstəxanadan təcili tibbi yardım maşını tələb edib. Ancaq tibb ocağının rəhbərliyi onun bu tələbini yerinə yetirməkdən imtina edib. Çarəsiz qalan Maçı 42 yaşında dünyasını dəyişən həyat yoldaşını çiynində daşımalı olub. Gözü yaşlı 12 yaşlı qızı ilə birgə dünyasını dəyişən xanımını 12 kilometr çiynində daşıyan Maçini görənlər dərhal əlaqədar qurumlara xəbər verib. Yalnız bundan sonra başqa bir xəstəxananın təcili tibbi yardım maşını onların olduğu yerə göndərilib. Ölkədə və dünyada ciddi rezonans yaradan bu hadisənin utandırıcı olduğunu deyən Hindli olduqca cüzi məbləğdə kompensasiya alıb. İndi də bir çox tamaşaçıların marağında olan bir xəbəri diqqətinizə çatdırırıq. İdman aləmindəndir bu xəbər.
Ne gün bilirsiniz ne bari de danışacağım. İki Azerbaycan klubu Avroliga'nın grup merhelesine düşmek uğrunda halledici oyunları keçirir. Slovenya'da keçirilen Maribor-Gebele maçı 22:15'te, hardasa təxminən bir 40 dəqiqə sonra başlayacak. Bu dəqiqələrdə isə Respublika stadionunda davam edən Qarabağ-Höteborg qarşılaşmasında isə birinci hissə başa çatıb. Hesab da hesab 2-0. Qarabağ irəlidədir, Qarabağın xeyrinədir. Bundan da irəli geçsinler. Hələ ikinci hissədə bir qədər sonra başlayacaq. İnanırıq ki, komandamız qələbə əldə edəcək. Artıq qələbə qazanıb. Sağlıq olsun, yenidən görüşərik. Gözünüzə yaxşı baxın, salamat qalın.